Bakı Mühəndisliyi Universitetində ümumilli lider Heydər Əliyevin büstünün açılışı olub. Büstün müəllifi tanınmış heykəltaraş, xalq rəssamı Natiq Əliyevdir. Daha sonra Heydər Əliyev və Azərbaycan təhsilinin inkişaf mərhələləri mövzusunda konferans keçirilib. Elm və Təhsil Naziri Emin Əmrullayev deyib ki, ümumilli lider Azərbaycanda təhsilin inkişafını hər zaman prioritet hesab edib. Vətənpərvər gənclərin formalaşması bundan sonra da təhsilin əsas məqsədlərindən biri kimi daim diqqətdə saxlanılacaq. Heydər Əliyevin zəngin irsinin gənc nəsil tərəfindən öyrənilməsi təmin ediləcək.